Salam əziz izləyicilərim, mən bu videoda Azərbaycanda sizlərə məlumat verəcəyəm. Bugün bəhs edəcəyim şirkətin, proyektin adı ZIB-dir, ZIBCoin-dir və bu proyekt özündə 17 proyekti cəmləyir və bu proyektlərin hamısı haqqında mən çalışacağım ki, sizlərə məlumat verəm. Mən bu proyektlə əlaqədar olaraq bir neçə video hazırlayacağım. Və ZIB proqramının, ZIB proyektinin nə olması, bizlərə hansı bir fırsatları verməsi haqqında söhbət edəcəyik. Bu türk dilində olması daha gözəldir. Yəni ingiliscədə, ya işte İspanyol dilində, Polşada, Rusiyada istifadə edə bilərik. Və bu saytdan bir çox məlumatlar əldə edə bilərik. Baxın, burada son xəbərlər bölümündə bir çox yerdə Türkiyə ilə də bağlı xəbərlər yer alır. Və bu proyekt 2021-ci ilə aid olan bir proyektdir. Bu proyektin alt yapısı haqqında məlumat verək. Yəni burada hansı bir baza formalaşmışdır? İnfrastrukturu nələrdən ibarətdir? İnfrastrukturu barədə məlumat verəcəyəm. ZIB sistemi çeşitli finansal platforma və media servislərində geniş miqyaslı bir infrastruktura sahib olan dünyəvi bir sistemdir deyə bilgilər var. Və bu bir neçə sistemin birləşməsindən yaranır. Belə ki, ZIB sisteminə aid olan bir neçə platformlar var. Bunun hamısını birlikdə birləşdirən zib.com sitəsidir. ZIB Browser var, ZIB Mail var, ZIB Coin, ZIB Protocol, ZIB Wallet, ZIB Risk, ZIB Holder var, ZIB Bank var, ZIB Trade var, ZIB Pay var, ZIB Exchange var, ZIB Invest var və digərləri də burada göstərə bilərik. Məsələn, burada ZIB Browser-in hansı işləri həyata keçirməsi barədə məlumat verir. Geniş bir axtarış işte yeri olub, məlumatların dinamik bir şəkildə düzəldilməsi və istifadəçilərin bilgilərə daha yaxşı çatmasına və suallara daha açıqlayıcı cavablar almasına səbəblər və imkanlar yaradır. ZIB Browser ilə əlaqəli olaraq burada məlumatlar geniş yer almışdır. ZIB Mail var. ZIB Mail-də də biz normal şəkildə bu Gmail-də və ya digərlərində istifadə edəcəyimiz kimi istifadə edə bilərik. Və burada ZIB Coin var, ZIB Protocol var və bunların digərlərini də məhz bu saytdan göstərəcəyəm. Burada baxın, daha fazla olan bölmə daxil olarsa, bu zaman burada biz bütün proyektlərin hamısını görmüş oluruq. Və burada klub proqramı var, yəni bu Google Drive-dan kimi istifadə edə biləcəyimiz bir sistemdir. Və burada chat var, hansı ki bu chat bizim söhbət edəcəyimiz bir yer üçün kripto şəklində olan, yəni kriptolaşmış bir formada bir chat proqramını bizim üçün ərsəyə gətiriblər. Və burada coin var. Bu sistemin əsasını təşkil edən coin-dən bəhs etmiş olursa və bank var. Eyni zamanda yatırım bölümü var, risk bölümü var, holder bölümü var, trade bölümü var, exchange yəni dəyişim bölümü var, ödəmə bölümü var və bu ödəmə sistemi nədir dostlar? Yəni burada biz nələr qazana bilərik? Yəni Google Pay kimi, PayPal kimi bir yerdir. Yəni biz ödəmə vasitələrini bu ZIB proqramı vasitəsilə, yəni ZIB proqramı dedikdə ZIB proyekti vasitəsilə həyata keçirə bilərik. Burada partnerlər bölümü var, eyni zamanda stats bölümü var, cüzdan bölümü var, protokol ofis bölümü var və digərlərini göstərə bilərik sizə. Məsəl üçün bu ödəmə bölümü açaq, baxaq, görək bu necə bir şeydir. Ödəmə bölümü deyir ki, qısa bir vaxt ərzində avtomatik ödəmələri təmin edir. Burada siz öz mağazanızı daxil edərək, ZIB Pay-ə qoş olaraq, siz ZIB Coin vasitəsilə ödəmə ala bilərsiniz və bu da sizin bazar payınızı daha da artıraraq, marketing effektivliyinizi də artıracaq. Çünki kripto valyutalar vasitəsilə edilən alış-verişlər bu dəqiqə dünya üzərində populyar olmağa başlayıbdır və gerçəkdən də biz bu sahədə istifadə edərək uyğun bir sistem düzəldə bilərik özümüz üçün. Baxın, burada da ZIB Pay ilə əlaqədar olaraq məlumatlar yer alıbdır. Host to host və pre-host alıcı banklar, ödəmə sistemləri ilə inteqrasiya, 3D təhlükəsizliyi və MPI dəstək verilməsi ilə bağlı olaraq,
yüksək dönüşümlü uyarılara verilen ödeme sayfaları ve diğerlerine alakalı olarak malumatlar yer alıbdır ve burada da öz seçilənilebilirlik, əlaqe, koruma vs. işte bilgiler verilibdir. Burada diğerlerine baktığımız zaman holder var, risk var. Bu risk faktoru da çok önemli bir şeydir. Bu büyük bir şirkettir ve burada sizin yatırdığınız pulu itirmeniz karşılığında böyle %20'ye kadar düşerse eğer değeri zibin, siz yatırım eləmişsiniz de kıymeti deyelim ki 100 dolarda ve kıymet düştü 80 dolar. Ama bu zaman o yerde olan o %20'li de özleri telafi edilir ve böyle siz risksiz bir məkanda ticaret eləmiş olursunuz. Burada da valid ve diğerlerine de məlumatlara da baka bilərik. Mən gələcək videoda bu invest bölümünə daxil olarak yatırım da gireceğim. Ama bu videoda hələ ki bu haqda məlumat veririm sizlere. Bu məlumatlar bizlere daha geniş məlumat verməyə də şərait yaradacaqdır. Belə ki, risk yetkin bir şəkildə yatırım edə bilər. Və burada belə bir şeyler var. Risk idarəçiliyi var. İflas seçiminin ana kriteriyaları var. Və akredite edilən brokerlar, lisanslama və piyasa bilgiləri var. Və ZİB yatırımı ilə alaqalı olaraq burada digər məlumatları da finans məlumatlarında görə bilirik. Yəni yatırımla bağlı olaraq. Burada eyni zamanda kripto valyutalar vasitəsilə də biz alış-veriş edə bilirik. Məsəl üçün Bitcoin-i, Ethereum-u, Dashcoin-i, Litecoin-i, Bitcoin Gold-u, Bitcoin Cash-i və Zcash-i, Stellar-ı və digər kripto valyutalar vasitəsilə biz əməliyyatlar edirik. Elektron pullar vasitəsilə eləyəcəyimiz əməliyyatlarda biz ZipPay vasitəsilə eləyərək biz Zip coin-lərimizi Visa kartla, Perfect Money ilə, Advil Cash ilə, Mastercard ilə, Pay ilə dəyişənə bilərik və eyni zamanda Zip coin ala bilərik və sata bilərik bu işlər vasitəsilə də. Buradan geri dönərsək digər bölümləri də görəcəyik. Burada misal üçün ofis bölümü var, protokol bölümü var, trade bölümü var. Siz Zipcoin vasitəsilə trade eləyə bilirsiniz və burada tradelərlə əlaqəli olaraq sürətli bir şəkildə əməliyyatlar apararaq qazanclar əldə edə bilərsiniz. Və burada Zip Bank var. Zip Bank nədir dostlar? Zip Bank budur ki, siz demək ticarət banka və bu birja funksiyalarını birləşdirir. Yəni burada real bank sadəcə olaraq həftənin deyək ki 5 günü çalışan, işləyən bir yerdir və biz bir çox əməliyyatları edərkən çoxlu miqdarda komissiyalar ödəməli oluruq. Və eyni zamanda məsəl üçün yatırım eləyəndə deyək ki dollara 1-2% illik gəlir verir. Lakin bu bizim işimizə yaramır təbii ki. Bu zaman biz Zip kimi gözəl, yəni güvənli gördüyümüz şirkətlər, hazır ki siz özünüz də araşdırmalısınız bunları. Və bunlara kredi vermək və kredi alma şansları var burada. Onun üçün yazır ki, sərmayə qazancıdır, sığorta miqdarıdır, yüksək faiz oranları və digərlərini burada göstərir. Ayda deyək ki, %20-%30-a qədər qazanc verilməsi çox mükəmməl bir şeydir bunun. Və kreditlər burada çalışma şəkli var, eyni zamanda bankın kredit vermə ya işte bankdan yəni sən özün kredit götürülməsi. Bunların hamısının əməliyyatları ilə bağlı olaraq burada geniş bir məlumatlar yer almışdır. Və burada hesaba qeyd olmaq lazımdır. Məsəl üçün chatdan istifadə edə bilərsiniz, coinlərdən istifadə edə bilərsiniz və burada qeyd ol düyməsinə tıklayaraq sadəcə olaraq kullanıcı adınız olan istifadə adınızı və parol olan şifrənizi yazırsınız. Burada işarələyirsiniz ki, mən razıyam, hesab oluşdur deyərək biz hesabımızı da açmış oluruq və beləliklə də rahat bir şəkildə sistemdən istifadə edə bilərik. İndi də mən daxil olacağam və sizlərə sistemin içi ilə bağlı məlumat verəcəyəm. Misal üçün biz bu bank dediyimiz yerə gəlirik. Baxın, bir zibin qiyməti dünən 45 sent idi, amma bölümləri 47 sent olub. Bunun da öz fərqləri var təbii ki, bu artan sırada da davam edir. Bunun da çox yaxşı bir belə deyimlər, nəticəsi var. Və biz burada bu platformdan istifadə edərək yatırım edə bilərik, başvuru edə bilərik və digər əməliyyatlarda həyata keçirərək işlərimizi həyata keçirə bilərik. Və eyni zamanda burada geri dönək sistemlərə.
Ve bu sistemlerde biz daha fazla diyerek yatırım bölümüne girerek, yatırım bölümünde de ki biz öz sermayemizi yatırarak pul kazanabilirdik ve burada yatırım hesabı açma bölümüne girerek biz sistemdeki məlumatları görürük dostlar. Ve hal-hazırda toplamda 782.985 ZIP coin burada stake edilibdir. Misal üçün burada sizin yatırmış olduğunuz məbləğdən ve günlerden asılı olarak burada bakın 90 günde %20.88 kazanç veriyor. Bu çok mükemmel bir kazanç aslında. Bunlardan ilgili olarak ben size məlumatlar vereceğim ve gelecek videoda da yatırım vereceğim. Bu kadar dostlar. Videoyu izlediğiniz için teşekkür ederim. Çok sağ olun, minnettarım.